Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Fırdalanda gənc qız özünü binadan atıb. Referansas Əqafqazinfoya istinadən xəbər verir ki, hadisə şəhər mərkəzindəki çox mərtəbəli yaşayış binalarından birində qeydə alınıb. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Hələ ki, şəxsiyyəti müəyyən edilməyən qızın cəsədi morqa təhvil verilib. Qeyd edək ki, son bir neçə ayda Xırdalanda 3 yeniyetmə qız özünü binadan ataraq intihar edib.